1150 manat dəyərində eynəklər oğurlamaqda şübhəli bilinən şəxsi Nəsimi polisi saxlayıb. Saxlanılan şəxs oğurluğu avtomobillərin şüşələrini qıraraq törədib. Polis şöbəsinə rayon ərazisində Nissan markalı bir avtomobildən 1000 manat dəyərində çantanın oğurlanması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə oğurluq əməlini törətməkdə şübhəli bilinən paytaxt sakini, əvvəllər məhkum olunmuş Rəvan Abdullayev müəyyən edilərək saxlanılıb. Ətrafında aparılan tədbirlərlə onun müxtəlif vaxtlarda Nəsimi və Yasamal rayonlarında 9 avtomobildən ümumilikdə 2424 manat pul, bankomat kartları, 1150 manat dəyərində eynəklər, mobil telefonlar, içərisində 150 manat dəyərində qızıl sırğa və 2 ədəd yaddaş kartı olan çanta, eləcə də kosmetik əşyalar oğurlanması müəyyən edilib. Amma şöşələr sınırlıqçından pul və qiymətli əşyalar götürüb sataraq, öz tələbatlarımı ödəmişəm. Qeyd edilən faktlarla bağlı Nəsimi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Araşdırmalar davam edir.